təbii ehtiyatların nə vaxtsa tükənəcəyini əsas gətirən qloballaşma elektorları isə yenə də BMT Baş Assambleyasının sesiyasının açılışını etirazla qarşılayıb. Ağ qütübayısı kostümünə qədər geyinən etirazçılar ekoloji çirklənməyə səbəb olan hər hansı fəaliyyətə qarşı olduqlarını kəskin şəkildə ifadə ediblər. Ənisin Birləşmiş Ştatlardakı bürosundan Rita Ömərovanın reportajı. Amerika Birleşmiş Ştatlarının New York şəhərində 100 min nəfərin qatıldığı kütləvi yürüşdən bir gün sonra növbəti aksiya başladı. Bu dəfə Manhattan'də oturaq aksiya keçirən mindən çox fəal Broadway'in bəzi hissələrində yolları bağlayıb. Ekoloji aktivistlər yürüş edərək Wall Street'in iqlim dəyişikliyindəki rolünə qarşı çıxıblar. Wall Street təşkilatçıları iqlim dəyişikliyini etiraz olaraq mavi geyiniblər. Kapitalizmin dayandırılması və iqlim dəyişikliyinin sonuna çatması istəyirik. İqtisadiyyatın 1% planeti dağıdır. Evlərimizi daşqın aparır kimi şüarlar səsləndiriblər. Etirazçılar korporasiyaları ətraf mühitin mühafizəsini nəzərə almadan kapital qoymaqda günahlandırıblar. Wall Street təşkilatçıları bildiriblər ki, onların məqsədi ekoloji çirklənməyə səbəb olan mədən yanacaq sənayesinin mənfəət əldə edənlərin biznes fəaliyyətinə mani olmaqdır. You can't have growth that goes on forever. You have to. Əbədi artım ola bilməz. Dünyadakı resursların tükənəcəyini qəbul etmək lazımdır. Zibili havaya və suya tökməklə davam etmək olmaz. İqlim və ətraf mühitin mühafizəsinə diqqət çəkmək istəyən fəallardan yüzü həbs edilib. Onlardan birinin ağ qütb ayısı kostyumunda olması isə diqqət çəkib. İqlim böhranı ilə bağlı aksiyalar BMT-nin Baş Assambleyasının keçirdiyi vaxta təsadüf edib.